Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü ərəfəsində Ermənistan rəsmiləri təxribat xarakterli fikirlər səsləndirir. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini Arakel Martikyanın dünən Ermənistanda akreditə olunmuş səfirlərlə görüşü zamanı səsləndirdiyi açıqlamalar onu deməyə əsas verir ki, Ermənistan siyasi hərbi rəhbərliyi hərbi əməliyyatları bərpa eləyərək yeni təxribat törətmək niyyətindədir. Ermənistanın suveren sərhədlərinin bərpası ilə bağlı aydın və konkret sərəncam var. Və biz məqsədlərimizə çatmaq üçün hər şeyi edəcəyik. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini Arakel Martikyanın Ermənistanda akreditə olunmuş səfirlərlə görüşündə səsləndirdiyi bu fikirlər bu ölkənin siyasi hərbi rəhbərliyinin açıq şəkildə hərbi əməliyyatlara başlamaq niyyətindən xəbər verir. Çünki Ermənistan rəsmiləri tərəfindən qeyd olunan bu kimi fikirlər, atılan addımlar Nikol Paşinyanın büründüyü dırnaqarası sülhsevər imici ilə ziddiyyət təşkil edir. Müxtəlif məlumatlara görə Ermənistanın hərbi sahəyə ayırdığı dövlət büdcəsinin miqdarı 1 milyard ABŞ dollarına çatdırılacaq. Bu, Ermənistanın ümumdaxili məhsulun 8%-dir. Eyni zamanda Ermənistan müxtəlif səviyyələrdə, həm ölkədə akreditasiya olunmuş səfirlər, eləcə də hərbi ataşələr səviyyəsində də eskalasiya ilə bağlı işartılar verirlər, xüsusilə Qərbi Zəngəzur bölgəsində hərəkətlik vardır, hərbi texnikanın cəmləşdirilməsi müşahidə olunur. Qərb və ABŞ rəsmilərinin İrəvana səfərləri, Ermənistan Baş Naziri Nikol Paşinyanın və Müdafiə Naziri Suren Papikyanın Parisə səfəri və bu qəbildən olan addımlar Ermənistanın bölgədəki reallıqları qəbul etmədiyini, mövcud status quo-nu dəyişmək istədiyini göstərir. Xüsusilə də Ermənistan Təhlükəsizlik Şurasının baş katibi Armen Qriqoryanın Amerika Birləşmiş Ştatlarında Mərkəzi Kəşfiyyat İdarəsində müxtəlif görüşlər keçirməsi, ABŞ Müdafiə Nazirinin köməkçisinin müavini Laura Cooperlə görüşü, eləcə də Hindistandan 245 milyon ABŞ dolları həcmində raket sistemlərinin alınması da Ermənistanın niyyətinin heç də sülh olmadığını açıq şəkildə ortaya qoyur. Nancy Pelosi-nin İrəvana səfəri, onun arxasınca Nikol Paşinyanın Fransada Macronla görüşü və bütün bu ərəfələrdə Ermənistan tərəfindən Azərbaycanın növbəti dəfə dırnaqarası təhdidlərin səslənməyi Ermənistanın əslində nə qədər ikiyüzlü siyasət yeritdiyini bir daha ortaya qoymuş olur. Bugün qərbdən aldığı təlimatlarla Azərbaycanla vəziyyəti gərginləşdirməyə çalışan Ermənistan eyni zamanda 10 noyabr bəyanatı və Rusiyanın vasitəçiliyi ilə əldə edilmiş razılaşmaların etibarsızlaşdırılması siyasətini həyata keçirir. Açıq-aydın görünür ki, Ermənistan bir tərəf Ərəfdən beynəlxalq ictimaiyyətin qarşısında özünü sülhsevər, Azərbaycanla bütün məsələləri danışıqlar yolu ilə həll etməyə çalışan ölkə, Azərbaycanı isə işğalçı ölkə kimi təqdim etməyə çalışır. Bütün bu faktlar bir daha Ermənistan üçün növbəti biabırçı məğlubiyyətlə nəticələnən 12-14 sentyabr hadisələrinin arxasında hansı planların dayandığını və Ermənistanın hansı məqsədlər güddüyünü aydın nümayiş etdirir. Pərviz Muradzadə, Pərviz Əliyev, ATV Xəbər.